Salam, mədəniyyət xəbərləriyle tanış olun. Meksikanın Taluka şəhərində hazırda Meksikada yaşayan tanınmış azərbaycanlı skripka ifaçısı Nana Babayevanın solistliyi ilə Meksika Ştatı Simfonik Orkestrinin konserti olub. Azərbaycanın Meksikadakı səfirliyindən verilən məlumata görə Nana Babayeva bu görkəmli konsertin Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin ad gününə həsr olunduğunu qeyd edib. Taluka şəhərinin Felipe Villanueva musiqi zalında keçirilmiş konsert proqramı zamanı böyük bəstəkar Fikrət Əmirovun Muğam Poeması adlı əsəri təqdim olub. Həmçinin orkestr tərəfindən fransız bəstəkar dirijor və piano ifaçısı Charles Camil Saint-Saëns'ın əsərləri də ifa olunub. Orkestr Meksikalı bədii rəhbər və baş dirijor Gabriela Diaz Alatriste idarə edib. Konsert proqramı maraqla qarşılanıb və əsərlərin ifası dinləyiciləri valeh edib.